3 dənə paxlavanı üst-üstə qoysanız, siz günlük artıq 80% kalori bağlamış olursunuz. Bir növ bombadır, bir partlayışdır orqanizm üçün, həmin mədə altı bəzi üçün, həmin mədə bağırsaq üçün. Bayram bizim adət-ənəmizdir və təbii ki, bu zamanı süfrədə həddən artıq çox fərqli yeməklər olur. Necə aş deyim, dolma deyim, elə də şirniyyatlar, şəkər bula, paxlava, qoqal, bu bizim adət-ənəmizə uyğun bir qidalardır. Tam şəkildə deyim ki, bunlardan imtina etsin insanlar, yəni bu imkansız bir şeydir. Amma zaten bir belə yüngül olan bir məsləhətimi verəcəm 80-i 20-yə. 80-i 20-yə nə deməkdir? Əgər siz 80-in, yəni 80% sağlıqlı qidalanırsınızsa və 80% yəni həftənin 6 günü sağlıqlı qidalanırsınızsa, bir günü siz müəyyən qidalardan istifadə edə bilərsiniz. Elə də burada, əgər məsələn, uzun müddət, yəni sağlıqlı qidalanırsınız, müəyyən şirniyyatlardan istifadə edə bilərlər, hansı ki, məsələn, yulaf unundan hazırlanır, kokos unundan, düyü unundan ya da glütensiz istifadə olunur. Amma bayram ərəfəsində, məsələn, çərşənbələrdə və Novruz bayramında əsas süfrəmizin yaraşığı qoğal, paxlava, şəkər buradır. Yenə də tam şəkildə imtina etmək olmur, amma əgər yeyirlərsə, heç olmasa günün birinci yarısı, yəni səhər yeməyinə ya da günorta yeməyində istifadə edə bilərlər. Nəzərə almaq lazımdır ki, bir qoqalın və ya bir şəkər buran ya bir paxlavanın ortalama ilə 300-dən 500 kimi kilokalori var. İndi düşünün ki, günə bu insan 5 dənə, adam var 10 dənə paxlava, şəkər bura yeyir və deyilir ki, mən heç nə yemədim, yalnız 2 dənə, 3 dənə paxlava yemişəm, mən sağlıqlı qidalanıram, mən çox kalori qəbul etmirəm. Amma 3 dənə paxlavanın üst-üstə qoysanız, siz günlük artıq demək olar ki, 80% kalorajınızı bağlamış olursunuz. Bu şəkildə nə məsləhət görürəm? Birinci növbədə bu qidalardan istifadə etməmişdən öncə sağlıqlı qidalarını yesinlər. Birinci növbədə insan sağlıqlı qidalananda o, belə deyək ki, zərərli deyim, yüksək kalori qidalara az belə yönəlir. Ən azından heyfi gəlir o əziyyətdən, bu birinci. İkinci, adam tox qarına onları yeyə bilmir. Yəni, əgər insan toxdursa, düzgün sağlıqlı yeməklərini yiyibsə, onun üstündən qoğal mı, paxlava mı, şəkər bura ən uzağı bir dənə ya da iki dənə yiyə bilər, o da hələm sual altında qalır. Amma əgər insan acdursa, səhər günorta axşam şəkər bura, səhər qoğal günorta şəkər bura axşam paxlava yiyirsə, təbii ki, bu ona zərər gətirir. Bu bir növ, bir tərəfdir ki, kalori artır, çəkir, problemlər yaranır. Çünki bunlar hamısı sayda karbohidratı. Çünki tərkibində həm un var, həm şəkər var, həm çərəzlər var, həm də yağ var. Bu bir növ bombadır, bir partlayışdır orqanizm üçün, həm mədə altı bəzi üçün, həm mədə bağırsaq üçün. Düzdür, yemək olar, ildə bir dəfə olur. Amma yenə də mən məsləhət görürəm ki, Noruz bayramı günü yeyək. Amma Noruz bayramından öncə bu bişirilir və bir ay insan hər gün şəkər bura paxlava qoğal yeyirsə və ondan sonra yenə də qalır, o qədər yeyirsə, təbii ki, o zamanı çəklərini saxlaya bilmirlər. Amma o zamana kimi, əgər bayrama kimi insanlar sağlıqlı qidalanırsa, idman fiziki aktivliyi varsa, çəkilərini stabil saxlayırlarsa, bir gün onlara bir zagruzka günü kimi ola bilər, yükləndirici gün kimi, amma onun səhərsi gün artıq sağlıqlı qidalanmaq şərti ilə. Demək, limiti artıbsa və ya çəkilidirsə, bayramdan öncə bir mütəxəssisə müraciət etsinlər və o kilolardan artıq start verərək, günü bugündən start versinlər və o çəkilərdən azad olsunlar. İstəyir bayram ərəfəsi olsun, istəyir hansısa bir tədbir olsun, bu ondan asılı olaraq deyil. Birinci növbədə çəkini atmaq, yəni artıq çəkidən azad olmaq insanın birinci özünün sağlığıdır. Və mən hər zaman deyirəm, çəki atmaq, artıq çəkidən azad olmaq sizin ən böyük həyatda yatırımınızdır. Mən yenə də deyirəm, hamı 10 kilo, 20 kilo, 30 kilo çəki verməməlidir. Burada mütləqdir ki, bir müayinədən keçsinlər, check-up-dan keçsinlər ki, yoxlanış olunsun ki, bu nəzələ kütləsi nə qədərdir. Bəlkə bir insanın yağ kütləsi 30 kilodur, amma nəzələ kütləsi azdır və ya digər insan o da kilodur, o da 100 kilodur, digər insan da 100 kilodur. Məsələn, hər ikisinin çəkisi eynidir. Amma birinin yağ kütləsi, məsələn, çoxdur, amma nəzələ kütləsi azdır, amma digərinin nəzələ kütləsi çox, yağ kütləsi azdır. Bu əzələ kütləsi çox olan insana 5 kilo, 6 kilo, 8 kilo atmaq kifayətdir. Amma digər insan kimdə ki, yağ kütləsi çoxdur, ona təbii ki, 10, 15, 20 kilo da atmaq məsləhətdir. Ona görə burada yanaşma özəldir və bayramı gözləmədən, elə günü bugündən
artıq kilodan azad olmağı məsləhət görürəm. Amma əgər artıq siz bunu bacarmayıbsınızsa, çatmayıbsa və ya o sizə o motivasiya gəlməyibsa, təbii ki, düşünməlisiniz ki, ən böyük həyatda yatırım insanın sağlıqlıdır. Sağlamlıq insanın ən böyük Allahdan verilən bir hədiyəsidir. Ona görə istəyirsiniz o hədiyəni saxlayın, daha da artırın. İstəyirsiniz o hədiyədən, yəni bu şəkildə edə bilmirəm sözü deyərək kilolardan azad olmursunuz. Amma yenə də edə bilmirəm söz yoxdur və belə bir düşüncə var. Bir-biri insanlar bu sosial şəbəkələrdən çox istifadə edirlər, şablon diyetlərdən istifadə edirlər və sonra əllərini artıq üzürlər ki, məndə alınmadı. Düzdür, alınmayacaq. Çünki şablon diyet, bəlkə hansısa bir Hollywood ulduzu bunu edir və ona çox müsbət təsir göstərir. Bu, ona özəl tərtib olunur. Amma sizə yaramır. Çünki yenə də öncə dedim, insanın yağ kütləsi var, əzələ kütləsi var, vərdişləri var, yan və ön gedən xəstəlikləri var, həyat tərzi var, fiziki aktivliyi var, iş tərzi var. Bəlkə insan axşam sümənindədir və səhər, məsələn, yatır. Yəni, bu hamısı nəzərə alaraq hər insana özəl yanaşmaq lazımdır.